Videonu izleyen herkesten videonu beğenip kanala abone olmağı xayiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölməsində qeyd edin. Bugündən dekabrın 21-i saat 06:00-dək bütün ölkə ərazisində ictimai nəqliyyatın fəaliyyəti dayandırılıb. Oxu24.com xəbər verir ki, Nazirlər Kabineti yanında operativ qərargahın qərarına əsasən bütün ölkə ərazisində şənbə və bazar günləri ictimai nəqliyyatın fəaliyyəti dayandırılır. Qərara əsasən 19 dekabr saat 00:00-dan 21 dekabr saat 06:00-dək ölkə ərazisində ictimai nəqliyyat fəaliyyət göstərməyəcək. Qeyd edək ki, Bakı metropoliteninin de sərnişin daşıma da dayandırılıb. Ermənilər Şuşanın Böyük Qaladərəsi kəndinin ardınca Kiçik Qaladərəsini də tərk edir. Kənd icmasının rəhbəri David Davidyan bu haqda yerli jurnalistlərə məlumat verib. Oxu24.com xəbər verir ki, Azərbaycan Silahlı Qüvvələri kəndin lap yaxınlığında dayanıb. Davidyan müsahibəsində bundan çox da rahat olduqlarını deyib. İnsanlar gedir, qalanlar da getməyi düşünür. Bir mən qalmışam, bir də kənd direktoru. O tərəfdə Azərbaycanlı əskərlər bütün günü mahnı oxuyur, şənlənirlər. Bu da kənd sakinlərinə pis təsir edir. Davidyan erməni əskərlərinin qalmadığını bildirib. Onun sözlərinə görə bütün ümidi Rus sülməramlarına bağlayıblar. Türkiyənin Qaziantep şəhərində özəl xəstəxanada partlayış baş verib. Oxu24.com xəbər verir ki, nəticədə 8 nəfərin öldüyü və çoxlu sayda insanın xəsarət aldığı bildirilir. Partlayış oksigen balonunun partlaması nəticəsində yaranıb. Əraziyə təcili yardım maşınları və polis qüvvələri cəlb olunub. Ermənistanın adı Ukraynanın Səhiyyə Nazirliyinin qırmızı siyahısına salınıb. Oxu24.com xəbər verir ki, bu barədə Newsama Ermənistanın Ukraynadakı səfirliyinin mətbuat xidmətində bildiriblər. Ötən həftə Ukraynada koronavirusun yayılması göstəricisi üzrə dinamika Ermənistandan yuxarı idi. Ermənistandan Ukraynaya gələn bütün sərnişinlər koronavirusla bağlı mənfi test göstəricisinə malik olmalı və ya Ukraynada 14 günü özünü təcrid etmə rejimində keçməlidir. Özünü təcrid etmə rejimindən çıxmaq üçün Ukraynada da test vermək olar. Xəbərdə qeyd edilir. Qeyd edək ki, bu Ukraynanın Ermənistandan gələnlərə tətbiq etdiyi ilk məhdudiyyət deyil. Rəsmi Kiyev daha əvvəllərdə Ermənistandan bu ölkəyə üz tutanlar arasında koronavirus yoluxma hallarının çox olduğunu əsas gətirərək müsbət koronavirus testi və ya 14 günü özünü təcrid etmə rejimi tətbiq edib. Ermənistanda koronavirus yoluxanların ümumi sayı 152 mini ötüb. Ölkədə pandemiyadan ölənlərin sayı isə 2596-ya çatıb. Hazırda Ermənistanda 17796 aktiv koronavirus xəstəsi var. Senegalda İslam dini ilə əlaqədar araşdırma aparan Jamra adlı qeyri-hökumət təşkilatı Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanı ilin adamı seçib. Telegraf.com xəbər verir ki, qeyri-hökumət təşkilatı Fransa Prezidenti Emmanuel Macronun İslam dini və Məhəmməd Peyğəmbəri hədəfə alan çıxışlarına sərt mövqe sərgiləyən Türkiyə liderini ilin adamı seçdiyini açıqlayıb. Açıqlamada Erdoğanın İslam Peyğəmbərinə qarşı çirkin böhtan və təhqirlərə cəsurcasına təpki göstərdiyi qeyd olunub. Prezident Erdoğanın Fransa mallarının boykot çağırışı və Macronun tənqil edən açıqlamaları Senegaldan böyük dəstək görmüşdü. Noyabrın 7-sində paytaxt Dakarda İslamofobiyaya qarşı keçirilən aksiyada Erdoğana dəstək açıqlamaları verilmişdi. Məlumdur ki, ölkədə yenidən sərt karantin rejimi tətbiq olunur. Nazirlər Kabineti yanında operativ qərargahın 8 dekabr tarixli qərarına əsasən məhdudiyyətlər 2021-ci il yanvarın 18-nə dək davam edəcək. Bu çərçivədə 190 manat bir dəfəli yardımın təkrar 600 min nəfərə verilməsi nəzərdə tutulur. Maraqlıdır, bir dəfəli yardım yeni ilə dək veriləcək. Bununla bağlı son xəbərazda danışan deputat Cavid Osmanov deyib. 190 manat Nazirlər Kabineti yanında operativ qərargahın qərarından sonra veriləcək. Bu məsələ gündəmdədir.
gündəmdədir. Ötən gün Milli Məclisin müzakirələrində də bu məsələ qaldırılıb. 600 min nəfərə əhatə edəcək siyahını bir daha təftiş eləməyə ehtiyac olduğunu da iclasda səsləndirib. Elə insanlar var, onlara artıq 190 manat düşmür. Çünki həmin insanların hardasa başqa gəlir yeri də var. Elə insanlar da var ki, tam əksinədir. Ola bilər ki, yeni ilə keçməmiş 190 manat ehtiyacı olanlara verilməsi həyata keçirilsin. İstənilən halda qərarı gözləmək lazımdır. Ermənistanın baş naziri Nikol Paşinyan bugün Azərbaycanla sərhədin Zəngilan və Qubadlı istiqamətində son vaxtlar baş verən proseslər haqqında danışıb. Yeni Sabahın məlumatına görə o bildirib ki, Ermənistan Sunik vilayətində sərhədlərin demarkasiyasının yekunlarına əsasən özünün beynəlxalq səviyyədə tanınmış sərhədlərinə geri çəkilir və həmin sərhədlərin mühafizəsi üçün Rusiyanın sərhəd qoşunları cəlb olunur. Bugün Rusiyanın sərhəd qoşunları və digər qüvvələr Sunikdə sərhədlərin mühafizəsinə cəlb olunub. Bu təhlükəsizlik nöqtəyi nəzərindən yeni reallıqdır. Paşinyan belə deyib. O, Sunikdə torpaqların verildiyi barədə və ya belə təhlükənin yarandığı haqda iddiaları rədd edib. Bildirib ki, reallıq tamam başqadır və Ermənistan öz ərazilərindən 1 metr dolsun güzəşdə getmir. Məsələ ondadır ki, həmin istiqamətdə Ermənistanın beynəlxalq səviyyədə tanınmış sərhədlərindən kənar sahələrdə hərbi əməliyyatların bərpa edilməsi ehtimalı yüksəkdir və əgər orada belə eskalasiya baş versəydi, o zaman dalğa ortaya çıxacaq, bütün nəticələri ilə birlikdə Sunik vilayətinə Ermənistan ərazisinə də çatacaqdı, Paşinyan deyib. Xatırladaq ki, 10 noyabr üç tərəfi razılaşması əldə olunarkən Ermənistan qüvvələri hələ Zəngilan və Qubadlının bəzi həmsərhəd ərazilərindəki mövqeylərini saxlayırdı. Dünən isə həmin razılaşmaya uyğun olaraq erməni silahlıları Ermənistan ərazisinin içərilərinə geri çəkiliblər. Zəngilan rayonunun 1992-ci ildə işğal edilmiş Axkənd kəndi də daxil olmaqla sərhədyanı ərazilərimiz Azərbaycan nəzarətinə geri qaytarılıb. Sərhədlərin demarkasiyasına dair prosesin Qubadlı və Laçın istiqamətlərində aparıldığı bildirilir. Paşinyan qeyd edib ki, sərhədlərin demarkasiyası nəqliyyat və logistika baxımından çətinliklər yarada bilər, lakin bu məsələlər həll edilə biləndir, o deyib. Daxili İşlər Nazirliyi vətəndaşlara müraciət edib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Oxu24.com-a daxil olan müraciətdə deyilir: Hər birimiz şəxsi məsuliyyətimizi artırmaqla koronavirus infeksiyasının doğurduğu təhlükəni bir an belə unutmamalı, özümüzü, doğmalarımızı və ətrafımızdakı insanları qorumalıyıq. Biz qorxunc virusa birlikdə karantin qaydalarına riayət etməklə qalib gələ bilərik. Biz birlikdə daha güclüyük. Qarabağa qayıdan ermənilərin sayının 30 minə yaxınlaşdığı bildirilir. Bir müddət əvvəl isə Rusiya Təhlükəsizlik Şurasının iclasında Xankəndinin infrastrukturunun 5 min əhaliyə xidmət etməyə imkan verdiyi qeyd olunmuşdu. Məsələ ilə bağlı redaktoraza danışan iqtisadçı ekspert Natiq Cəfərli deyib ki, Rusiya keçmiş Dağlıq Qarabağa humanitar yardımlar göndərir. Lakin bu həmişə belə olmayacaq. Digər tərəfdən rəsmi Moskva bu yardımları Azərbaycan ərazisindən keçirir. Bizim icazəmiz deyilir. Keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətinin erməni əsilli Azərbaycan vətəndaşları əvvəl olduğu kimi yenə Azərbaycanın vətəndaşlarıdır. Bunu onların da anlaması və qəbul etməsi lazımdır. İstənilən halda bu onların xeyrinə olacaq. Keçmiş Dağlıq Qarabağ ərazisində yaşayan ermənilər qida təminatını əsasən işğal altında olan ətraf rayonlardan və Ermənistan vasitəsilə təmin edirdi. Lakin bu gün ətraf rayonlar Azərbaycanın nəzarəti altındadır. Düzdür, hazırda Rusiya sülhməramları regionda olsa da onların tək məqsədi silahlı qarşıdurmanın qarşısını almaqdır. Bundan başqa digər bütün öhdəlik həmçinin keçmiş Dağlıq Qarabağ ərazisinə gələcək yardımlar və digər vasitələr Azərbaycan Respublikasına aiddir. Keçmiş Dağlıq Qarabağın erməni əhalisi anlamalıdır ki, onlar da Azərbaycan Respublikasının bir parçasıdır. Bir daha deyirəm, bu ilk növbədə onların özləri üçün faydalıdır. Regionun bütün iqtisadi infrastruktur layihələri Azərbaycan nəzarətindədir. Yəni, Ermənistan və Rusiyanın yardımlarına möhtac olmaqdansa, mənsub olduqları Azərbaycanın bir parçası olub, digər vətəndaşlarımız kimi sülh və əmin-amanlıq şəraitində yaşaya bilərlər. Ekspertin sözlərinə görə, bugün Xankəndiyə köçən ermənilərin bir çoxu ətraf rayonlardan gələnlərdir. Xankəndində infrastruktur və insan tutumu üçün yararlı evlər çox azdır. Ətraf rayonlardan köçüb gələnləri də nəzərə alsaq, hazırda orada vəziyyət heç də ürəkaçan deyil.
deyil. Xankəndi bu qədər ermənilərin ehtiyacını ödəyəcək güclə bir şəhər deyil. Buna görə də erməni əhalisi Azərbaycan vətəndaşlığını alıb bizim qanunlarımız altında yaşamağa alışmalıdır.